Salam hörmətli izləyicilər, sizə Xırdalanın mərkəzində apartaman tipli 4 mərtəbəli təzə binanın 3-cü mərtəbəsində 2 otaqlı ev təklif eləyirik. Bura evin dəhlizidir. Sanitar qovşağına baxırıq. Sanitar qovşağında aksesuarlar quraşdırılıbdır. Bura isə yataq otağıdır. Evdə kosmetik təmir lazımdır. Mətbəxdir. Mətbəxdə də mətbəx mebeli quraşdırılıb. Bura isə qonaq otağıdır. Sahəsi 40 kvadrat metrdir. Qiyməti 65 min manat. Buyurub ətraflı məlumat üçün zəng vura bilərsiniz. Sağ olun.